Azərbaycan Xalq Cəbhəsi partiyası dövlət çevrilişinə və qanlı hadisələrə hazırlaşır. Azərbaycan Xalq Cəbhəsinin banilərindən biri, sosial-demokrat partiyasının sabiq lideri və tanınmış siyasi ekspert Zərdişd Əlizadə 30 il keçib adlı məqaləsində xalqı xəbərdarlıq edib. Məqalədə ərazinin 25%-nin tam qaytarılması üçün Azərbaycan dövləti ağıllı, tarazlı və ölçülü biçilmiş siyasət yuritməlidir. Əgər Azərbaycan belə siyasət yuritməsə, nəyin ki bu 25%-i bütün Qarabağ-ı yenidən itirmək təhlükəsi tam gerçək ola bilər. Necə ki 1990-cı illərin əvvəllərində baş vermişdi, deyə müəllif məqalədə bildirir. Zərdurşd Əlizadə müxalifətin Azərbaycan ordusunun Qarabağ-dakı qələbəsini məğlubiyyət kimi təqdim etməsinə də təəccüblənir. Milli hərəkatın qaynar çağından 30 il keçib Bu müddət ərzində ənənəvi müxalifət maraqları və onların cığırdaşları niyə ağıllanmıbılar? Onlar yenə hakimiyyətə canataraq ali məqamda yerləşən şəxsi yamanlamaq, gözdən salmaq, haqlı olsa belə nahaq göstərmək şərikəndən əl çəkməyiblər. Onların ənənəvi siyasi mübarizə usulu yalandır, böhtandır, şərdir. Onlar bir dəfə bu yolla gedib Azərbaycanın başına daş saldılar. Hakimiyyəti məngirleyib 1 il bildirişinin bəlliğini etdilər. Görünür Bunu yenə təkrarlamaq istəyirlər. Mən ənənəvi müxalifət liderlərinə fərqli olaraq hakimiyyətlə dövlət arasındakı fərqi görürəm və heç vaxt axıcı müsavat güclüyünə bənzəyib hakimiyyət naminə dövləti bada vermərəm. Məs buna görə deyirəm ki, İlham Əliyevin indiki Qarabağ siyasəti düzgündür və xalqımızı addım-addım tam qələbəyə aparır. Məqalədə deyilir ki, 10 noyabr bəyanatından əvvəl Qarabağ müharibəsinin ilk mərhələsində BMT-nin Təhlükəsizlik Şurasında Fransa'nın, Amerika Birləşmiş Ştatlarının və Rusiyanın birgə dəstəklədiyi bir qətnamə layihəsi müzakirəyə çıxarıldı. Layihənin məğzi ondan ibarət idi ki, Azərbaycan hərbi əməliyyatı dərhal dayandırsın. Müzakirələr vaxtı bəlli oldu ki, Azərbaycan müharibəni dərhal dayandırmasa idi, həmsədər dövlətlər 1990-cı illərin əvvəllərində Azərbaycanın xeyrinə qəbul edilmiş qətnamələri təftiş edən və son 30 ildə mövcud olan gerçəkliyi nəzərə ala biləcək yeni bir qətnamə layihəsini müzakirəyə çıxarmağı nəzərdə tutmuşdu. Yəni yeni qətnamə layihəsi qəbul olunardsa, BMT Təhlükəsizlik Şurası Qarabağ üzərində Azərbaycanın suverenliyini əvvəl olduğu qədər bir mənalı tanımayacaqdı. Xoşbəxtlikdən təhlükə müvəqqəti sovuşdu. Lakin tam yoxa çıxmadı. Bəlli oldu ki, Cənubi Qafqazda hərbi-siyasi vəziyyət qəfildən Azərbaycanın ziyanına, Ermənistanın xeyrinə dəyişə bilər. Bunun üçün Azərbaycan ordusunun Xankəndinə daxil olması, dünya mediasının dırnağırası yeni erməni soyqırımı şibəni qopardırması, Rusiyanın bu dırnağırası soyqırımın qarşısını almaq üçün gümrü bazasındakı qoşunlarını Qarabağa yeritməsi və təbii ki, Rus ordusu ilə Azərbaycan ordusu arasında döyüşlərin başlaması bu zaman Türkiyənin məcbur olaraq hərbi münaqişəyə qarışması və Azərbaycan ərazisində geniş miqyaslı regional müharibənin qızışması kifayət idi. Azərbaycanın 1988-1993-cü illərdə mübtəla olduğu fəlakətlərin ənənəvi müxalifətin zəka və məsuliyyət qısırlığını danılmaz tərzdə sübut etməyə çalışan müəllif hesab edir ki, əgər belə olmasaydı nə Azərbaycan, nə də ənənəvi müxalifətin özü bu günə düşməzdirdi. Ənənəvi müxalifət xalqımızı 20 yanvar faciəsi günlərinə qaytarmaq istəyir. Yanvar hadisələrindən dərhal sonra Ekst speaker Rəsulquliyev və indi vəfat etmiş professor çapay Sultanov Abulfaz Elçibəyin gizləndiyi Bedjan Fərzəliyevin mənzinə getmişdilər. Cəfətçilərin lideri mənzildə çaşqınlıqla qaça-raq yüksək səslə təkrarladı. Bu qədər insanın öləcəyini düşünmürdüm. Xatırladım ki, Bakıda baş verən qanlı hadisələr zamanı 131 nəfər, Lənkəran və Naxçıvanda 7 nəfər öldü. Sual olunur. Ölkənin o vaxtçı lideri Abdurəhman Vəzirovu devirmək üçün Elçibəyin nəzərində neçə nəfər ölməli idi? İndi də mən üzümü vəzifə həsrəti ilə qovrulan ənənəvi müxalifət liderlərinə və onlara züy tutan dırnaq arası politologlara tutub soruşuram. Sizin vəzifə kürsülərinə sahib çıxmamanızın müqabilində Azərbaycan xalqı nə qədər insan və ərazi itkisi verməli ki, siz razı qalasınız? Tutaq ki, ənənəvi müxalifət liderləri bildikləri və bacardıqları xəyanəti təkrarlamaq istəyirlər. Bəs indi özünü müasir Azərbaycanın müasir vətəndaşı hesab edən internet istifadəçilərinin ağlı harda qalıb? 30 il keçdi. Bu ortuz illərinə dünya çox dəyişdi. Amma bu müxalifətin tərəfdarları niyə keçmiş müddətdə dəyişmədiniz? 1990-cı ildə bir səhv edib, AXCP liderlərinin qəhrəmanlığına inanmaq olardı. Çünki maskaları cırılmamışdı. Amma bütün xəyanətlərinə sonra mahiyyətini dərk edə bilərsən. Qarabağ Azərbaycan və Ermənistan Cənubi Qafqaz ətrafında çətin oyunlar açırdı və təbii ki Azərbaycan bu oyunu öz xeyrinə çevirməyi bacardı. Bu zaman bu oyunlarda iştirak edən cahil güclər qələbəmizə kölgə salmağa, qələbəni məğlubiyyətə çevirməyə çalışdılar. Bunu necə qiymətləndirə bilərik? İnsanlar sayıq olun, xainlər sakitləşmirlər, hələ də suları çikləndirirlər, deyə Zərdişdəlizadə məqaləsində xalqa çağırış edib.